Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə tez başa gələn bir yemək hazırlayacağıq. Çəkilmiş ət götürürük. Üzərinə soğan əlavə edirik. Zövqə görə duz, sarı kök, qırmızı pul biber. Qarışdırıb kiçik küftələr şəklinə salırıq. Götürürük 250 gram ətin qiyməsindən bu cür küftələr hazırlayırıq. Tavada bir qədər qovuracağıq. Üzərinə bir baş soğanı xırda-xırda doğrayıb əlavə edirik və bir yerdə qovururuq. Bir qədər öldükdən sonra 2 orta ölçülü kartofu kubik şəklində doğrayıb əlavə edirik. Bir çay qaşığı tomat pastası götürürük. Üzərinə zövqə görə duz, qırmızı pul biber və sarı kök. Hazırladığımız sosu yemeğin üzerine əlavə edirik. Yemeğin kapağını koyuruq ve haradasa 15-20 dakikaya hazır olacak. Hazırdır. Siz de hazırlayıp nuş edebilirsiniz. Kanalıma abone olmayı unutmayın.